Həmmam sual verdi ki, bu mərifət çeşməsi qaynamağa başladı. Keçən dəfə dedi ki, bəzi suallar var ki, onların yaranması yersizdir. Adamların içində yaranan sualların bəzisi artıq suallardır, lazımsız suallardır. Suallar bizim psixoloji portretimizi cızır. Mən dedim keçən dəfə, bir arif adam tapın bəzən, əgər tapa bilsəz, gedin müraciət edin, deyin ki, mənim bu kimi suallarım var, cavab istəmirəm səndən. Bax gör, bu suallarıma uyğun mənə qiymət ver ki, gör, mən nə vəziyyətdəyim ki, məndə bu suallar doğur. Suallar daxilin hekayətidir. Adamın beyninə hansı suallar gəlir, onlar şəxsiyyətin göstəricisidir. Bəzi suallar var ki, onların yaranması qəbahətdir. Bəzi suallar var, onların sual olmağa ləyaqəti yoxdur. O sualların sual olmağa istedadı, ləyaqəti yoxdur. Allah da bizimlə bizim suallarımız əsasında davranır. İçimizdə yaranan suallar əsasında. Quranın digər elmi kitablardan bir gözəl fərqi var. Əsas fərqlərindən biri nədir? Elmi kitablar necədir? Oxumuşuq da hamımız. Az çox kitab oxumuşuq. Elmi kitablarda sual verilir və sual cavablandırılır. Bu elmi kitabın xüsusiyyətidir. Bu sual və cavablandırılır. Quran-ı Kərimin isə fərqli üslubu var. Quran bəzi sualları verir. Necə verir? Yəni kimlərinsə dilindən nəql eləyir. Bəzilərində bu suallar var. Ona cavab vermir. O sualın mənşəyinə toxunur. Ki bu sual xəstəlikdən yaranır. Normal adamda bu sual yaranmaz. Quranda bu üslub var. Cavablandırmır, üstündən keçir. Yasin surəsini hamımız oxuyuruq. Yasin surəsində bir qisim insanın dilindən belə bir sual var. Onlara deyiləndə ki, acları doydurun. Deyirik ki, varır adamda, deyirsən, kasıblara əl tut, acları doydur. Onlar belə bir sual verirlər. Ənutimu mən ləv yəşəullahu ətəmə. Deyir, Allah istəsəydi onları doydurardı. O kəslərimi doyduraq ki, Allah özü istəsəydi onları doydurardı, sual verir. Allah istəsəydi doydurardı. Allah bu suallardan nəql eləyir, cavab vermir. Bir kəlmə deyir. İn əntum illə fi zəlalin mubin. Siz açıq-aşkar azğınlıqdasınız. Deyir, keçir üstündən. Deyir, bu sualın sual olmağa, cavablandırılmağa ləyaqəti yoxdur. Sən xəstə adamsan ki, sənin zehnində bu sual yaranıb, Allah özü verərdi. Allah elə sənin vasitəndən, onun vasitəsindən bunu cavablandırmır. Deyir, bu nə sualda sən verirsən, bu nə sözlü danışırsan? Bu sual sənin xəstə batınından xəbər verir. Siz açıq-aşkar deyir, zəlalətdəsiz. Sizə vaxt ayırmaq, sizi cavablandırmaq şərəf olar sizin üçün. Bu suala cavab vermək çox hörmət olar sizin üçün. Sizin sualınız xəstəliyinizdən, paxıllığınızdan, xəsisliyinizdən yaranır. Siz xəsissiz və sadəcə sual yaranır. Bu xəsasət, bu xəsislik içinizdə bu sualı doğurur sadəcə. Bu sualın verilməsi səhvdir. Əlbəttə bu sözün mənası bu deyil ki, biz sual verməyək. Yaxşı suallar var ki, yerində soruşulmalıdır. Həzrət Əleyhisselam da Peyğəmbərə sual verib. İmamlar bir-birinə sual verib. Elə çıxmasın ki, biz sual əleyhinə danışırıq. Yaxşı sualın iki mənşəyi var. Yaxşı sualın iki mənşəyi var. Yaxşı sualın iki mənşəyindən biri dərddir, biri dərk. Biri dərddir, biri dərk. Sual ya dərkdən qaynaqlanır, ya dərddən. Ya da ki, hər ikisindən. Bəzən suallar dərkdən qaynaqlanır, yəni təfəkkürdən, düşünməkdən, düşünməyin məhsuludur, amma yanında dərd yoxdur sualın. Dərd yoxdur sualın. Belə bir adamın sualına cavab verəndə təsiri o qədər olmayacaq. Dərdsiz ancaq düşüncənin məhsulu olan sualın cavabını versən də qəlbinə təsir göstərməyəcək. Bəzən də sual dərddən qaynaqlanır, təfəkkür yoxdur yanında. Dərd var, düşüncə yoxdur. Mənə məsələn suallar verilir, bir yerə gedirəm, adətən təkrar suallar verilir. Məsələn, verilən suallardan biri budur ki, Allah məndən görəsən razıdır ya yox. Görəsən, Allah mənim tövbəmi qəbul edib yoxsa yox. Bu sual dərddən qaynaqlanır. Bu adamın dərdi budur ki, görəsən Allah məni qəbul edib yoxsa yox. Amma məsələ buradadır ki, Allahla bəndələr arasında müəmmalar olmalıdır. Bəzi adamlar bunu başa düşmür. İbham, qaranlıq məqamlar Allah bəndə münasibətlərinin xarakteridir.
xarakteridir. Düşünən insanlar bu şeyə tez aydınlıq gətirməyə çalışmazlar. Sən həmişə qeyri-müəyyən elə halda qalmağın özü səni təmizləyir. Sən hər şeyi şəffaflaşdırıb əslində Allahın əlindən qaçmaq istəyirsən. Allahdan qurtulmaq istəyirsən. Bu yolun özəlliyi, xüsusiyyəti budur ki, bu yolda ibhamlar var, qaranlıq məqamlar var, müəmmalar var. Bütün müəmmalara aydınlıq gətirməsi, məndən razıdır, hə, canım qutarsın. Amma elə onun xüsusiyyəti odur ki, o sənə irfan dilində desək, naz eləsin, sükutla, sənlə münasibət qursun. Sən hey çalışasan, onu razı salasan. Bəlkə də tez razı olur. Ya səri ar-rıza kumeyl duasında deyir. Ey tez razı olan, tez barışan. Amma bildirmir. Bəziləri istəyir, bu sualı aydınlaşdırsın. Mənşəyi nədir? Dərddir. Dərdi budur ki, görəsən mən qəbul olundum, yoxsa yox. Amma təfəkkür olsa bilər ki, Allahla bəndə arasında mütləq müəmmalar olmalıdır. Allah açıq desin ki, mən səndən razıyam. Bu artıq Allah bəndə münasibətlərinin mahiyyətinə ziddir. Bir pilləyə gedib çatanda ki, qeyb pərdəsi çəkilib onlara deyir. Müəmmaların içində yaşayıb, təlaş eləyib, gedib o zirvəyə çatanlar. Mən bir dəfə danışmışam sizə, bir abid idi, ibadət eləyirdi şövqlə. Mələklər baxır, deyir, maşallah, nə gözəl bu ibadət eləyir, abiddir. Allah mələklərə deyir ki, baxın, görün onun adı harda yazılıb. Deyir, lövh-i məhfuza baxırlar, görürlər, adı bədbəxtlərin siyahısındadır. Təəccüblənirlər ki, ilahi, bu gözəllikdə ibadətlə adı bədbəxt insanların siyahısındadır. Allah deyir, gedin özünə də çatdırın. Mələklər gəlir, deyir ki, bu ibadət halında, zikir halında deyirlər ki, heç xəbərim varmı ki, adım bədbəxtlər siyahısındadır. Deyir, baxır, təbəssüm eləyir, deyir ki, qələm onun əlindədir. Yazan odur. Mən bəndəyəm, bəndəliyimlə məşğulam. Hardadır adım, onun işidir, onun işinə mən qarışmıram. Deyir, bunlar qayıdır heyrət içində. Allaha deyirlər ki, ilahi çatdırdıq, deyir, indi bax gör, hardadır, gör, nəqqaş deyir, nə qələm çəkib. Baxırlar, görürlər ki, bu halına görə adı silinir oradan, gedir xoşbəxt insanların, nicat tapmışların siyahısına. Allah bəndə münasibətlərinin belə gözəllikləri var. Biz hərdən o qədər təkəbbürlü oluruq, sürü hər şeyi bilək. O bilməmək özü təvazökarlıq, bəndəlik halı yaradır ki, insan təlaş eləsin, çalışsın, vurnuxsun ki, onu razı sala bilsin. Bu suallar dərddən qaynaqlanır, amma təfəkkür yoxdur. Ona görə yersiz olur. Amma əgər sual düşüncədən qaynaqlandı, yanında dərd olmadısa, onda cavab onu qane eləməyəcək. Qəbul eləməyəcək. Yaxud da qəbul eləsə, əməl eləməyəcək. Sırf maraq üçün verilir, bekarsılıqdan verilir. Sual yaxşı sualdır, düşünüb tapıb. Amma yanğı olmayanda elə bir ki, bekarsılıqdan soruşun, bunu da bilsən maraqlıdır. Sual belə olmamalıdır. Sual, bax, həmmamın sualı kimi olmalıdır. Nəticəsi də elə olmalıdır. Həmmamın sualı çox gözəl idi. Maraqlıdır bu sual hardan yarandı həmmamda? Necə oldu bu sualı verdi? Bu od parçası hardan düşdü onun qəlbinə? Hansı dərd onu vadar elədi ki, getsin ələl-əsəlamdan bunu soruşsun. Nəhcül Bəlağənin şərhində var, diqqət edin. Deyir ki, bir dəstə insan gəlmiş Həzrət Əlinin yanına, həmmam da onların içində. Muhammed Ali, Muhammedə salavat deyək. Allahümme salli ala Muhammed. Həzrət Əlinin evinə gəlmişdilər və salam əleykdən sonra dedilər ki, ya Əmir Əl-Möminin, biz sənin tərəfdarlarındanıq, biz səni sevənlərdənik. Həzrət Əl-Əsəlam baxsa, baxıb nə desə yaxşıdır. Dedi ki, amma mən sizdə onların əlamətini görmürəm. Siz ki, iddia edirsiniz ki, biz səni sevənlərdənik, sənin tərəfdarlarındanıq. Mən sizdə bu əlamətləri görmürəm. Yəni, yalan deyirsiniz, yalan iddiadır. Deyir, burada həmmamın ürəyinə od düşür. O, buralar xəcalətdən başını aşağı salanda gəlir, deyir ki, yaxşı deyirsiniz ki, bizdə yoxdur o xüsusiyyətlər. Bəyan eləyin, görüm, hansı xüsusiyyətlər olmalıdır sizi sevənlərdə. Mənə bəyan eləyin. Həzrət Əli də imtina elədi cavabdan. Dedi, ittəqillah və əhsin. Get təqvalı ol və yaxşı adam ol. Yaxşı insan ol.
Bu israr elədi, and verdi Həzrət Əlini. Dedi, səni and verirəm o kəsə ki, siz əhli beyti başqalarından üstün qərar verib. Səni o Allaha and verirəm ki, sizi hamıdan üstün qərar verib. Mənim bu sualıma cavab ver. Həzrət Əli dedi ki, əmmam, and vermə. Əlindən tutudu, gedək məscidə, danışım sənə. Bizi sevənlərin, bizim həqiqi tərəfdarlarımızın, müttəqilərin sifətləri hansılardır, nişanələri hansılardır?